Vaxtaşırı sosial mediada, internetdə, dövlət qurumlarının, əsasən də hüquq mühafizə orqanlarının öz səhifə və saytlarında saxlanılan şəxslərin görüntüləri, ad soyadları açıq-aşkar paylaşılır. Bəs Azərbaycan qanunvericiliyində bu necə tənzimlənir? Azərbaycan Konstitusiyası maddə 63. Cinayətin törədilməsində təqsirləndirilən hər bir şəxs onun təqsiri qanunla nəzərdə tutulan qaydada sübuta yetirilməyibsə və bu barədə məhkəmənin qanuni qüvvəyə minmiş hökmü yoxdursa, təqsirsiz sayılır. Təqsirsizlik prezumpsiyası nədir? Azərbaycan Qanunvericiliyinin həmçinin Cinayət Prosessual Məcəlləsinin 21-ci, İnzibati Xətalar Məcəlləsinin isə 8-ci maddəsində yer alan bu prezumpsiyanın mənası məsumiyyət prezumpsiyası. Əksi sübut edilməyənə qədər təqsirləndirilən və ya şübhəli şəxsin təqsirsiz sayılması mənasına gəlir. Azərbaycanın qoşulduğu bir çox beynəlxalq sənədlərdə də bu prezumpsiya yer alır. BMT-nin Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 11-ci maddəsində və Avropa Konvensiyasının 6.2-ci maddəsində yer alan təqsirsizlik prezumpsiyası haqqında deyilir. BMT-nin Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 11-ci maddəsi. Cinayət törətməkdə ittiham edilən hər bir insan onun bütün müdafiə imkanları təmin edilməklə açıq məhkəmə araşdırması yolu ilə onun günahkar olduğu qanuni qaydada müəyyən edilməyənə qədər günahsız hesab edilmək hüququna malikdir. Avropa Konvensiyasının 6.2-ci maddəsi. Cinayət əməli törətməkdə təqsirləndirilən hər bir kəs onun təqsiri qanuna uyğun şəkildə sübuta yetirilənədək təqsirsiz bilinmək hüququna malikdir. Bu qanuna nəzarəti hansı qurum yerinə yetirir? Konstitusiyanın 71-ci maddəsində deyilir ki, Konstitusiyada təsbit edilmiş insan və vətəndaş hüquqlarını və azadlıqlarını gözləmək və qorumaq qanunvericilik, icra və məhkəmə hakimiyyəti orqanlarının borcudur. Bəs icra və istintaq orqanları buna nə qədər əməl eləyir? Zaman-zaman Daxili İşlər Nazirliyinin saytında və səhifəsində əməliyyat işlərinin, bəzən isə Baş Prokurorluqla birgə bəyanatları paylaşılır. Hüquqşünas Ələsgər Məmmədli bu kimi halların Konstitusiyada da yer alan və qorunan iki aspektdən, şəxsi həyatın qorunması və təqsirsizlik prezumpsiyası hüququ pozulması kimi dəyərləndirir. Bəzən rəsmi qurumlar cinayətkar yaxalandı, yaxud da deyək ki, narkotik satan narkotik satdığı yerdə yaxalandı. Konkret olaraq əməl artıq təsbit olunub, qərar verilib, hər bütün faktlar ortadadır kimi təqdim olunur. Halbuki şəxs, deyək ki, yaxalanıb, amma məlum olur ki, sonradan məhkəmə araşdırması aparılan zaman məlum olur ki, o heç orada təsadüfən orada olub. Yaxud da taksinin sürücüsü bu işlə məşğul olub, şəxs orada sərnişinmiş, təsadüfən orada hadisə yerində olub və ilkin olaraq götürülüb, amma sonra məlum olur ki, heç bir əlaqəsi yoxdur. Yəni, amma topluma nə təqdim elədi? Narkotik satan yaxalandı. Ona görə burada rəsmi qurumlar çox diqqətli şəkildə təqdim eləməlidir rəsmi informasiya. Bəs təqsirsizlik prezumpsiyasının pozulmasına görə hansı cəzalar mövcuddur? Maddə 290.1. Təqsiri olmadığını bilə-bilə şəxsi cinayət məsuliyyətinə cəlb etmə, 3 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Maddə 290.2. Eyni əməllər şəxsin ağır və ya xüsusilə ağır cinayət törətməkdə ittiham olunması ilə bağlı törədildikdə, 3 ildən 7 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Hüquqşünas onda vurğulayır ki, istintaq orqanlarının təməl vəzifəsi hüquq pozuntularını müəyyən etmək, cinayət varsa, cinayətkarı aşkar etmək, sübut varsa, onları məhkəməyə təqdim etməlidir. Yəni, onlar günaşırı hər bir xəbəri detallı yazmamalıdır. Yalnız ictimai əhəmiyyətli məlumatları detallı yazmalıdırlar, yoxsa əks halda məhkəmənin gedişinə, müstəqilliyinə təsir eləyə bilər. Amma Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev deyilənləri təksib eləyib və bununla bağlı şikayət olmadığını bildirib. Zərurət yarandıqda onların əməlləri ilə bağlı hər hansı ictimai tanınma zərurəti varsa onların fotoşəkilləri yerləşdirilir. Hər hansı bir məlumat daxil olmayıb, hər hansı bir hüquq pozuntusu olması ilə bağlı məhkəmələrdən və ayrıca istintaq orqanına Daxili İşlər Nazirliyinə hər hansı bir məlumat daxil olmayıb. Deputat Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruc hüquq mühafizə orqanlarının bu prezumpsiyaya müəyyən qədər əməl etdiyini söyləsə də, boşluqların varlığını və görüləsi işlərin olduğunu qeyd eləyib. Mən razıyam ki, bu cür kütləvi foto paylaşması, ya qeyri kütləvi, hər hansı bir sayda, fərq etməz ki, 100-dür yoxsa yüzlərlədir. Bir insanın da haqqı əgər əsassız yerə o gündəmə gətirilir,
ictimaiyyətdən onun həm işgüzar nüfuzuna, həm şəxsi ləyaqətinə, şərəfinə bu və ya digər formada xələl gəlirsə, həmin yerdə hüquq mühafizə orqanı məsuliyyət daşıyır. Bu mütləq belədir. Deputat təqsirsizlik prezumsiyasının pozulmasına qarşı Milli Məclisdə hansısa əlavə qanun hazırlanması ilə bağlı suala cavab olaraq, bununla bağlı bir neçə dəfə qapalı formatda ictimai dinləmələr və məsləhətləşmələr aparıldığını, qanunu təkmilləşdirməyi düşündüklərini qeyd edib. Avropa Məhkəməsində isə Azərbaycanla bağlı qərarlarda məhkəmənin bir neçə qərarlarında pozuntuları tanıyıb. 2020-ci il 25 avqustda Avropa Məhkəməsi jurnalist Xədicə İsmailın Azərbaycana qarşı işində təqsirsizlik prezumsiyasının pozulmasını tanıyıb və Azərbaycanı ümumilikdə 25 min avro cərimələyib.